8 mart Beynəlxalq Qadınlar Günü. Bu günün tarixi ilə bağlı çoxlu əhvalat və rivayətlər mövcuddur. Yəqin ki, əksəriyyətində sosial medianı izləyir və bu haqda məlumatınız var. Bilməyənlər üçün qısa bir xülasə keçim. İlk dəfə qadınların kişilərlə bərabər hüquqlu olmaq uğrunda apardığı mübarizəyə başlanğıc kimi 8 mart 1857-ci ildə ABŞ-ın New York şəhərində geyim sektorunda çalışan yüzlərlə qadın aşağı maaşa, uzun çalışma saatlarına, eyni zamanda pis iş şəraitinə etiraz olaraq tətil etməsi qəbul edilir. Bu ildən sonra müxtəlif zamanlarda qadınlar etiraz aksiyaları keçirsə də bir faydası olmamış hesab edilir. Bütün bu olanlar nəzərə alaraq 1910-cu ildə Danimarkanın Kopenhagen şəhərində keçirilən Qadın Sosialist İnternasionalının qurultayında Clara Zetkin adlı bir alman sosialist qadını 1857-ci ilin 8 martında New Yorkda başlayan mübarizənin qadın hüquqlarının genişləndirilməsi və qadın həmrəyliyinin simvolu olaraq eyni zamanda Amerikada 8 martda yandırılar qöldürülən 129 qadın işçinin xatirəsinə hər il 8 mart gününü Beynəlxalq Qadınlar Günü olmasını təklif etdi. Və bu təklif qəbul edildi. Nə qədər acı tarix olsa da, dövrümüzdə onların sayəsində biz bugünü beynəlxalq səviyyədə daha yaxşı qeyd edirik. 1995-ci ildə isə Azərbaycanda rəsmi şəkildə qadınlara qarşı münasibətdə ayrı səskinin bütün formalarının aradan qaldırılması haqqında beynəlxalq konvensiyaya qoşulub. Təbii ki, bu danışdıqlarımız tarix boyu qadın hüquqlarının bərabərliyi uğrunda apardığı mübarizənin bir hissəsidir. Bəs yaxşı, cəmiyyətimizdə bu qədər qanun və konvensiyalar nə dərəcədə hakimdir? Nə qədər qadın bərabərliyinin şahidi oluruq? Təəssüflər olsun ki, hazırda qadınlar müxtəlif şəraitlərdə yenə də ayrı seçkilik və zorakılıqla qarşılaşırlar. Hamiləliyin ilk həftələrindən, uşağın cinsiyyəti bəlli olan zamandan ta ki, bütün ömrü boyu bunlara məruz qalırlar. Bəzi valideynlər nə qədər uşaqlar arasında gender ayrı seçkisinə qarşı olsalar da, cəmiyyət hər zaman bu məsələyə təsir göstərir. Oğlan uşağı doğlarkən muştuluq, oğlun olub. Qızını döyməyən dizini döyər. Hələ hər yerdə eşitdiyim, amma mənasını anlamadığım qız uşağı kimi ifadələr. Dövrümüzdə texnologiyanın inkişafı sayəsində təxminən hamiləliyin 12-ci həftəsi və sonrasında USM müayinəsi ilə uşağın cinsiyyətini öyrənmək mümkündür. Lakin biz özümüzü nə qədər müasir hesab etsək, inkişaf etdiyimizi düşünsək də hələ də gerdəyik. Bəli, gerdəyik. Çünki bəzən valideynlər bunu öyrənmək üçün, daha dəqiq desək, uşağın oğlan olduğuna əmin olmaq üçün USM müayinəsini gözləmədən cinsiyyət hesablama testlərindən istifadə edilir. Hətta cinsiyyətini öyrənmək və ya hamiləliyi bu hesablama sayəsində planlayanlar az deyil. Səbəb isə nəslimizin davamçısı oğlumuz var deyə bilmək üçündür. Əksərən bu oğlan sevdası abortlara səbəb olur. Amma təbriklər. Son statistikalara görə Azərbaycan selektiv abortlar üzrə birinci sıradadır. Doğulan hər 100 qıza 116 oğlan düşür. Fərq az görünsə də, statistikan gələcəyə qorxuldur. Hesablamalara görə Azərbaycanda doğulan uşaqlar arasında cinsə görə nisbətin ciddi şəkildə pozulması davam edərsə, 2050-ci ilə qədər hər il doğulan oğlan uşaqların sayı qız uşaqlarının sayından 12.000-15.000 nəfər çox olacaq. Say nisbəti bir kənara. Bəs yaxşı, bu abortları edərkən bir qadının sağlamlığını düşündünüzmü? Abort qadının fiziki və psixi sağlamlığı üçün ciddi bir təhdiddir. Hətta tez-tez abort edən qadınlarda fəsadların olma ehtimalı daha çoxdur. Bu hallarda endokrinoloji fəsadlar, menstrual siklin pozulması, uşaqlar yolunun mioması, yumurtalıq polikistozu, erkən doğum, sonsuzluq riskləri daha çoxdur. Bütün bu zorakılıqlara, çünki bilərəkdən qadını bu cür təhlükəyə atmaq zorakı davranışdan fərqli bir şey deyil. Nə üçün qadınlar məruz qalır? Əvvəldən şuur altımıza yer edilmiş zərif qadın kəlməsinin buna səbəb olur. Bu ifadəni ilk dəfə kim işlədib bilmirəm, amma qadınla kişini bir-birindən ayrılmaq üçün ən çox istifadə edilən və bəzən də qıcıq doğuran ifadədir. Hətta hərdən zərif sözünü zəif sözü ilə də əvəz edirlər. Bir də qadın və kişi peşələri deyə bir ifadə eşidirik. Daha ağır sahələrdə çalışan qadınlara kişi kimi qadın deyirlər. Bu qəlib doğru olmasa da, məncə bu güclü qadınların sayəsində əslində bu zərif varlıqların nə qədər bacarıqlı və əzimli olduğunu şahid olarım. Elə tarixi nəzər salında da onların sayı az deyil. Gəlin elə tarixdəki ilk qadınları xatırlayaraq, bugün bir daha qadın gücünün nə olduğunu şahid olaq. İlk qadın kosmonavt Rus əsilli Valentina Nikolayeva Tereşkovadır. 1963-cü ilin 19 iyununda Vostok 6 gəmisi ilə 71 saat ərzində dünyanın ətrafında 48 dəfə dövr edən kosmonavt qadın, bununla da bəşər tarixində qadının ən məsuliyyətli, ən çətin və ən cəsarətli işi bacarması faktını əbədiləşdirmişdir.
İlk qadın memar Ethel Merle Charles olmuşdu. O, olduqca bacarıqlı və istedadlı bir qadın idi. Həm öz dövründə, həm də ondan sonra qadın kişi işini bacarmaz deyənlərə ən yaxşı sübut kimi bu xanımı da göstərmək olar. İlk qadın vəkil olan Arabella Mansfield qadın müdafiə olunandır, qadın zəifdir və qadının qayğıya ehtiyac duyandır sözlərini nifrət edirdi. O deyirdi ki, müdafiədə duran yox, müdafiə edən olmaq istəyir. İlk qadın həkim Elizabeth Blackwell həkim olmağa hələ uşaq vaxtında qərar vermişdi. O, Philadelphia və New Yorkdakı tibb məktəblərinə getmək istəmişdi, amma həmin məktəblər o zamanlar qız tələbə qəbul etmirdilər. Elizabeth isə yenilmədi, var gücü ilə mübarizə apardı və sonunda həmin məktəbə qəbul olundu. Məzun olduqdan sonra yenə də çətinliklərlə qarşılaşdı, qadın olduğuna görə heç bir xəstəxana onu işə götürmürdü. O isə məcbur olaraq öz ilk tibb mərkəzini açmışdı və elə ilk xəstələrdə həmcinsləri olmuşdu. İlk qadın baş nazir Shirmavo Bandaranaike'dir. O, 1960-cı ildə Şri Lanka hökumətinin ilk baş naziri oldu. Ondan sonraki dövrlərdə də artıq qadınlar da baş nazir vəzifələrinə təyin olunmağa başladılar. Elə Hindistanda 1966-cı ildə Indira Gandhi, İsraildə 1969-cu ildə Elizabeth Domitein, İngiltərədə 1979-cu ildə Margaret Thatcher öz ölkələrinin baş naziri seçildilər. İndi bizə nə qədər gülməli səslənsə də, ilk dəfə şalvar geyən qadın Fransalı müğənni aktrisa Sarah Bernhard olmuşdur. Üç qadın hakim Esther Morris Amerikalıdır. Hüquq təhsili olsa da qadınların bu cür işlərlə çalışması o vaxtlar qəbul edilmirdi. 1870-ci ildə uzun mübarizədən sonra ABŞ-ın Wyoming əyalətindəki şəhərlərin birində o məhkəmə sədri təyin edilir. Dünya tarixindən yanaşı, öz ölkəmizdə də bir çox qadınlar ilki imza atmışdır və onlar indi də bu ilkilərə davam edirlər. Məsələn, Azərbaycan SSR-in İctimai Təminat Naziri, ilk azərbaycanlı qadın təyyarəçi, hətta 2-ci Dünya Müharibəsində hərbi təyyarəçi olmuş Kapitan Züleyxa Seyidməmmədov. İctimai Siyasi Xadim, Azərbaycan SSR-in Maarif Xalq Komissarı, Şərq Qadını Jurnalının redaktoru, Azərbaycan tarixinin ilk qadın naziri, Xalq Ədliyyə Komissarı və Ali Məhkəmə Sədri vəzifələrində çalışmış Ayna Sultanova. İlk azərbaycanlı qadın kinon rejissoru, senaristi Qəmər Salamzadə. Tiflisdə Zaqafqaziya Qızlar İnstitutunu bitirən ilk ali təhsilli azərbaycanlı qadın Nigar Şıxlinskaya. İlk professional Azərbaycan qadın müğənnisi, SSR xalq artisti, Azərbaycan opera ifaçısı və müəllimi, Azərbaycan SSR Ali Sovetinin deputatı Şövkət Məmmədova, 2 dəfə Lenin orderdə 2 qırmızı əmək bayrağı və şərəf nişanı ordenlərlə təltif edilmişdir. Azərbaycanın ilk qadın bəstəkarı, Azərbaycan əməkdar incəsənət xadimi Ağabacı Rızaeva. Bunlar zərif varlıqların, bacardıqlarının sadəcə bir qismidir. Amma unutduğum bir məqam var. Yorulsa belə bizə bəlli etmədən hər zaman qayğı göstərən analarımız da bu cinsin gücün nümayəndələrindəndir. Onların da adı bu səhədə ilklərdəndir. Əziz xanımlar, heç zaman öz ümidinizi itirmədən, olduğunuz kimi mübarizənizə davam edin. Siz sadəcə bir gün deyil, hər gün sevilməyə və qalib olmağa layiqsiniz. Sonda isə hər zaman qadın bərabərliyinə dəstək olub, onları müdafiə edən hər kəsə təşəkkür edərək, onlara bu yolda müvəffəqiyyətlər arzu edirəm. 8 Mart Beynəlxalq Qadınlar Gününüz mübarək.